Bir ağac 59 ədəd. Las Vegas qətliamı qurbanlarının hər birinə aid bir ağac. Şəfə bağı buraya iyanə edilən materiallar və könüllər sayəsində bir gün içərisində çiçəkləndi. Bu sadəcə sevgidən başqa bir şey deyil. Mən burada əlimdən gələni edirəm ki, onlara kömək edim. Çünki bütün həyatlar əhəmiyyətlidir. Aleksandr Zorenski burada insanlara kömək edərək həmin gecə baş verən dəhşəti unutmağa çalışır. Mən insanlara kömək edirdim ki, heç kəs ayaq altında qalmasın. Xatirələr isə hələ də təzədir. İç xəsarət alan insanı xəstəxanaya çatdırdıqdan sonra onun valideynlərinə zəng eləməsi kimi. Mən sağam və mənim də dostum kimi şanslı olmayan, yaralanan insanlara kömək edirəm. Bağbanlar arasında belə bir ifadə var. İnsan bir ağac əkməklə həm də bir ümid əkir. Həyat ağacı bu bağın mərkəzidir. Buraya gələn qonaqlar keramit piltələrlə ürək formasında mozaika düzəldiblər. Beləcə hər kəs Las Vegasın qəlbini yenidən bir araya gətirməyə kömək edə biləcək. Hadisə qurbanlarına şəfa vermək istəyənlər təkcə bağbanlar deyil. Meksika restoranı olan Nacho Daddy özünün əqrəb tekila qədəhi ilə məşhurdur. İndi isə onlar qətliamdan əziyyət çəkənlər üçün 1000 ədəd pulsuz yemək paylamaqla tanınır. Biz yeməklər hazırlayıb onu insanlar arasında paylayırıq. İlk reaksiya verənlər onlara dedi ki, əgər açsınızsa bura gəlib özünüz və ailəniz üçün istədiyiniz qədər yiyə bilərsiniz. Və bütün bunlar orqanikdir. Cümə axşamı polis qətliamda ölənlərin meydini ailələrinə verib. İndi onları sevənlər başqa bir yüklə qarşı-qarşıyadır. Dəfn olunma mərasimi. Cənazə evinin direktoru Ryan Bowen pulsuz kremasiya xidməti təklif edir. O həmçinin GoFundMe səhifəsi açaraq qurbanların ailələri üçün yardım aksiyası başladıb. Onlar mənim insanımdır, bura mənim şəhərimdir. Bu tragediya. Bilirsiniz, mən heç bunu tragediya adlandırmaq istəmirəm. Bu birbaşa cinayətdir. Və bu cinayət şəhərdə yaşayan hər kəsə qarşı işlədilib. Las Vegas ətrafındakı bir çox bizneslər iyanə edir. Bəziləri yalnız bugün, bəziləri gələn həftəyə qədər. Ağazlar isə şəhərə ömürlü şəfa vermək üçün böyüməyə çalışır. Bir çox şəhərin bu cür şəfaya ehtiyacı var.